Salam, günün analitik proqramında xoş gördük. Rusiya ilə Azərbaycan arasında münasibətlərin yaxınlaşması istiqamətində nəzərə çarpan irəliləyişlərin əldə olunması Ermənistanda ciddi narahatçılıqlarla qarşılanmaqdadır. Əksər Ermənistan, Rusiya və Qərb analitikləri bunun Azərbaycanın maraqları mövqeyindən Dağlıq Qarabağ probleminin həllində də təsirinin mümkünlüyünü qeyd edirlər. Ortaya belə bir sual çıxır. Əgər Dağlıq Qarabağda müharibə başlasa, Rusiyanın başçılıq etdiyi və Ermənistanın da üzv olduğu kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı hansı münaqişə tərəfini müdafiə edə bilər? Düşünmək olar ki, Rusiya bu məsələdə heç də bir tərəfli qaydada Ermənistanı müdafiə etməyəcək. Ermənistanın çevriliş nəticəsində hakimiyyətə gələn baş naziri qərb yönümlü siyasət yeridir və mümkündür ki, gələcəkdə Ermənistan bu təşkilatın sıralarından ümumiyyətlə çıxsın. Paşinyan hələ də Ermənistanın parlamentində deputat olarkən, İlk fraksiyasının Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı və Avrasiya İqtisadi Birliyindən çıxması barədə müzakirələrə başlamışdı. Onun hakimiyyəti dövründə bu planın həyata keçməyə cəhd göstərəcəyi də istisna edilmir. Eyni zamanda təşkilatla Ermənistan arasında münasibətlər hətta Sarkisyan dövründə belə heç də hamar rəvan olmayıb. Məsələn, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının 2015-ci ilin sentyabrın ayının 15-də Düşənbədə keçirilmiş sammitdə Ermənistanın cəbhə xəttində atəşkəs rejiminin mütəmadi pozulması və gərginliyin Azərbaycan tərəfindən artırılması barədə bəyanatı rəsmi Yerevanın müvafiq təşkilat daxilindəki hərbi siyasi müttəfiqlərinin dəstəyini görmədi. Belə ki, tədbirin yekun sənəd və bəyanatlarında Ermənistanın mövqeyini ifadə edən hansısa müddəa daxil edilmədi. İndi bir məsələnin üstündə dəqiq dayanmaq və bir şeyi tam dəqiqləşdirmək lazımdır. Əgər kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına Azərbaycan üzv olarsa, Qarabağın qaytarılması neçə faiz gündəm mövzusudur? Gəlin bir nüansı yaddan çıxarmayaq ki, Rusiya Federasiyasının Ermənistanda hərbi bazası var və Rusiyanın yenidən bölgədə güclənməsi üçün Qarabağın sülh yolu ilə Azərbaycana qaytarılma prosesi Rusiyaya sərf eləmir. İndi bu cəhətdən də növbəti ikinci planı dövrəyə salmağa hazır olduğunu nümayiş etdirməyə çalışır. Bir tərəfdən də qərb faktorunun olması bu münasibətlərin loyallaşmasında daha çox rol oynayır. Milli Məclisin deputatı Vahid Əhmədov isə düşünür ki, əgər Azərbaycan KTMT-yə qoşularsa, Qarabağ bir mənalı şəkildə qaytarılmayacaq. Bu təşkilata isə yalnız bir şərtlə qoşulmaq olar ki, torpaqlarımız 100% geri qaytarılsın. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatında Azərbaycan qoşularsa, ümumiyyətlə Azərbaycan nə gözləyirsin fikirlərinizə? Bilirsiniz, bu məsələ ümumiyyətlə vaxtlaşıb gündəmə gətirildi. Yadınıza gəlsə, bir vaxt gömrük ittifaqı var idi. Deyirlər ki, Azərbaycan gömrük ittifaqına qoşulmasa, iqtisadi cəhətdən vəziyyəti çox ağır ola bilər. Və təkid edirlər ki, Azərbaycan mütləq bu ittifaqa qoşulmalı. O vaxtda biz qeyd edirdik ki, Azərbaycan gömrük ittifaqına qoşuldu, qoşulma dəxli yoxdur, müstəqil dövlətdir. Müstəqil iqtisadi siyasi da var. Onlara da Azərbaycanda heç bir ciddi təsir olmadı. Zaman göstərdi ki, bu doğrudan da belədir. İndi də ortaya kollektiv təhlükəsizlik şurası altında. Bu kollektiv təhlükəsizlik şurası faktiki olan hərbi blokdur. Və Rusiyanın faktiki tam tabeliyində olan bu blokdur. Biz 70 il SSR-nin tərkibində olmuşuq. 18-20-ci ildə biz 23 ay müstəqil dövlət kimi fəaliyyət göstərdiksə, indi heç olmasa artıq 27 ildir ki, müstəqil dövlət fəaliyyət göstərdik. Onda bu müstəqilliyi biz heç nə dəyişə bilməzdik. Bizim böyük müstəqilliyimiz qeyd olunduğu kimi daimi olmalıdır, əbədi olmalıdır və həmişə olmalıdır. Amma bəzi mətbuat orqanında mən istəyirəm ki, müəyyən insanlar Azərbaycanın bu qoruma daxil olmasına əsrlandırmağa çalışır. Və deyirlər ki, əgər Azərbaycan kollektiv təhlükəsizlik şurasına daxil olarsa, Qarabağ məsələsi həll olar. Əgər Qarabağ məsələsi həll olsaydı, onu Rusiya yaratmazdı.
Bunu Rusya yaradı. Başka devletler yaratmıyor ki. Yani Rusya özü de farklı olan bu araba meselesini yaratma, maralı bir devletti. Bunu yaradı ki hem Azerbaycan'a hem Ermenistan'a tezir etti. Lakin buna heç kim zəmanət vermir. Həmçinin Rusiyada keçək digər məsələyə. Dağlıq Qarabağda sülhməramlı qüvvələrin yerləşdirilməsi məsələsi daima beynəlxalq analitiklərin, dairələrin müzakirə predmeti olub. ABŞ xüsusi xidmət orqanlarına yaxınlığı ilə tanınan Mərkəzi Kəşfiyyat İdarəsinin kölgə qurumu hesab edilən Strafor Analitik Mərkəzinin hazırladığı məruzələrdə qeyd olunur ki, Rusiya hazırda Ukraynadan Suriyaya tək olan ərazilərdə öz geosiyasi və strateji mövqelərini qoruyub saxlamağa çalışır. Bunun üçün istifadə etdiyi vasitələrdən biri də postsovet məkanındakı tanınmış respublikaları dəstəkləməsidir. Bu mənada Dağlıq Qarabağ Rusiyanın nəzarətində olan əsas forpostlardan biridir. Son zamanlarda cəbhəyanı bölgədə Rusiyanın nüfuzlu siyasi xadimlərinin iştirakı ilə keçirilən Azərbaycan-Rusiyanın Qafqazda tək müttəfiqi adlı konfransı və orada tanınmış Rusiya siyasi elitasının üzvlərinin səsləndirdiyi bəyanatlar dünyanın diqqət mərkəzində qalmaqla yanaşı, bəzi nüanslara da aydınlıq gətirilməsi prosesində çətinlik çəkir. Stratfor'un ekspertlərini xeyli müddətdir ki, hesab etdikləri böyük ehtimalla artıq Bakı ilə Moskva arasında Rusiya sülhməramlılarının Qarabağda yerləşdirilməsi və ərazilərin təzyiqən Ermənistanın nəzarətindən çıxarılaraq Azərbaycana geri qaytarılması barədə razılaşma əldə olunub. Bu, həm də indiki mürəkkəb beynəlxalq şəraitdə Rusiyanın öz cənub sərhədlərini möhkəmləndirmək planı ilə bağlıdır. Hələ sülhməramlılarının yerləşdirilməsi planı 3 il əvvəl müzakirə predmeti olarkən işğalçı ölkənin keçmiş müdafiə naziri Ohanyan da öz növbəsində münaqişə zonasında sülhməramlıların yerləşdirilməsi məsələsinə qəti şəkildə etiraz etdiyini, bu məsələdə KTMT-nin istənilən yardımından imtina edəcəyini vurğulamışdı. O fikrini bölgədə atəşkəsin 20 il müddətində 3-cü qüvvələrin iştirakı olmadan təminini kimi ifadə etmişdi və eyni zamanda Ermənistanın Respublikada və Qondarma Dağlıq Qarabağ Respublikasının isə güya vəziyyəti müstəqil şəkildə nəzarətdə saxlamaq iqtidarında olmasını bildirmişdi. Bir sıra erməni ekspertlər və siyasətçiləri isə hesab edirlər ki, Rusiya Federasiyasının Suriya, Ukrayna və Moldovada mövqelərinin zəifləməsindən istifadə edir və hal-hazırda Qarabağın vəziyyətinin genişlənməsində bu zəmində öz sülhməramlılarının bölgəyə göndərilməsindən maraqlı ola bilər. Rusiya sülhməramlılarının bölgəyə yerləşdirilməsinə etiraz məsələsində isə Ermənistan, İran və Qərbin maraqları üst-üstə düşür. Belə ki, hər üç tərəf Rusiya qüvvələrinin bölgədə vəziyyəti daha da gərginləşdirəcəyinə inanırlar. Xüsusilə İran, Rusiyanın bölgədə hərbi gücünü tək başına artırmasından çox narahatdır. Bu fonda Rusiyanın Dağlıq Qarabağda ümumən Cənubi Qafqazda hərbi iştirakının artmasını Qərblə hal-hazırki münasibətlər kontekstində rəsmi Moskvanın maraqlarına cavab verən proses kimi qiymətləndirirlər. Rusiya nümunəsində də olduğu kimi Kremlin Qafqazda da hərbi iştirakını artırmaq niyyətlərini Qərblə münasibətlərində manipulyasiya vasitəsi kimi istifadə edə bilər. İndiki vəziyyətdə Rusiya sülhməramlılarının bölgədə disklorasiya ehtiyatından yanaşı erməni dairələrinin isə bu məsələdə rəsmi Yerevanın hər hansı müqavimət potensialına malik olmadığını, Bakının mövqeyinin isə daha da həll edici olduğunu qeyd edirlər. Yenə də siyasi həcmərciliyin hansı həddə olduğunu bilib ilkin yekun rəy kimi hansısa sözü söyləmək olmasa da təhlil edərkən inanılmaz faktlar ortaya çıxır. Bir tərəfdən Rusiya, digər tərəfdən Qərblə olan son razılaşmalar hal-hazır ki, siyasi hakimiyyətin özündə belə çaşqınlıq yaradıb. Həmçinin Ermənistanın yenicə seçilmiş baş naziri Paşinyanın İkili oyunları da bu münaqişənin hansı istiqamətə yönləndiriləcəyini analiz etməkdə çətinlik yaradır.
Hər bir halda bu münaqişənin Azərbaycanın xeyrinə olacağına ümid edək və bir çox ekspertlərin, təhlilçi analitiklərin də qeyd etdiyi kimi kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından Azərbaycanı qıraqda saxlamağa çalışaq.